Siraj Abuşov ve Məhərrəm İbrahimov. Biz elə təqvim rubrikasından da andıq onları. Allah'tan rəhmət diləyirik. Onlar Azərbaycan televiziyasının vaxtilə əməkdaşları, indi isə şəhid olmuş qəhrəmanlarımızdır. Elə sıradakı sujetimizdə də onların ailə üzvləri, onlar haqqında olan xatirələrini danışıblar. Və Tanrıdan onları rəhmət diləyərək bildirmək istərdim ki, nə qədər ağır itki olsa da onların doğmaları üçün, onların yaxınları üçün və ümumiyyətlə Azərbaycan jurnalistikası üçün onların etdikləri qəhrəmanlıq, fədakarlıqdır. Çünki döyüş bölgəsinə getmək, müharibənin baş verdiyi yerə getmək hər bir jurnalistin cəsarətinə uyğun deyil. Eləsi var ki, yəni danışa bilir, amma bu həqiqətən də böyük bir cəsarət tələb edir. Vaxtilə bunu biz Çingiz Mustafayev nümunəsində görmüşük, digər jurnalist Salatın Əskərova şəhid olmuşdu. Yəni münaqişə zonasına gedib birbaşa çəkilişlər etmək, reportajlar hazırlamaq bu həyatı ilə risk etmək deməkdir. Bunun içində eyni zamanda vətən həsrəti də var, yurt həsrəti də var ki, hansı ki onlar da işğal olunmuş bölgələrimizdən idilər. Gəlin, bax, bu biz dəyərli qəhrəmanlarımızı, jurnalist həmkarlarımızı yada salaq, onların qəhrəmanlıq tarixçəsinə səyahət edək. Siraj Abuşov Qubadlıda doğulub, orada boya başa çatıb. Məcburi köçkün kimi torpaqlarını tərk etmək məcburiyyətində qalan Siraj, illər sonra bu torpaqlara öz peşə borcunu yerinə yetirmək üçün gəlir. Kəlbəcərin susuzluq kəndində də əbədiyyətə qovuşur. Uşaqlıqdan özünü milli qəhrəman Çingiz Mustafayeva bənzədən Siraj da onun kimi millətin qəhrəmanı oldu. Biz özümüz burada olmayanda belə gəlib görürük ki, onun üzərində qərənfillər var, insanlar ziyarət edirlər, ruhuna dualar oxuyurlar. Bu məşhur bir deyimi var idi müsahibələrinin birində ki, mən bu işğaldan azad olunmuş torpaqlara 50 milyonluq xalqın gözü ilə baxıram, Azərbaycan xalqının gözü ilə baxıram. Baxdı həmən gözlə və elə baxdı ki, sonra özü də həmin o 50 milyonluq xalqın sözü oldu. Ürəyindəki gözü oldu. Ailə üçün israçsız bir il əsrə bərabərdir. Tək təsəlliləri isə onun şəhidliyi və ondan qalan iki mirasdır. Böyük oğlunun adını özü qoyub Siraj, özgür, azadlıq və sərbəstliyin rəmzi. İllər sonra azadlığına qovuşan torpaqlarımız kimi. Özgürlə bağlı çox arzuları var idi. Ən son arzusunu elə mənim yanımda dilinə gətirib, biz kənddə evimizdə bir yerdə olanda atam mən, qardaşım Siraj. Mən onun şəkillərini, videolarını çəkirdim. Söndü mənə dedi ki, inşallah bu evi düzəldək, yanına da özümüzə evlər tikək və öz övlaqlarımızın toyunu, bax bu həyətdə eləyək, dostlarımız, qardaşlarımız da gəlsin, orada iştirak eləsin. Böyür, şəkillərə baxır, çağırır. Birdən gəlir dur şəkilin qabağında, var səsi ilə qışqır, ata, gəl. Onda dünya yıxılır. Qapı açılanda qaçır qapıya ki, ata gəldi, görür başqa adamdır, kimsə qayıdır, beçəb-beçəb qayıdır, qaçır anasının üstünə. Siraj Abuşovla bərabər o da adını şəhidlik zirvəsinə yazdırdı. Peşəkar qələmi, vətənə olan bağlılığı ilə yaddaşlara həkk olunan Məhərrəm İbrahimov. 44 günlük vətən müharibəsi zamanı düşmənin dağıtdığı evlərə, obyektlərə gedir, hadisə yerindən xəbərlər, reportajlar hazırlayıb göndərirdi. 39 yaşını da Qarabağda qeyd etmək nəsib olmuşdu qəhrəmanımıza. Maşrut gəlirdi çatanda. Fikirləşirdim ki, indi Məhərrəm o maşrutdan düşəcək, həyəcan var idi, necə deyim, yaxşı bir həyəcan var idi. Və binanın başında Məhərrəm görəndə uşaq kimi sevinirdim, üzümdə təbəssüm yaranırdı. Sər-sər onun işə yola salmağı, onun yeməyini hazırlamağı, çayını şirin eləməyi, hər hamısını mənim özüm eləyirdim. Gözəl atam var, bizi gəzdirirdi, dərslərdə ən çox dərslərdə kömək edirdi, boş vaxtlarında dərsimi kömək etdirməyi sevirdi. Bir elə vaxt olurdu ki, işdən qayıdanda bizə maşını sürməyi öyrədirdi.
O da vətən həsrəti ilə böyümüş, vətənindən uzaq düşmüşdü. Tale elə gətirdi ki, Məhərrəm doğulduğu Ardanış kəndindən cəmi 50 kilometr məsafədə yerləşən Kəlbəcər rayonunun Susuzluq kəndində şəhidlik zirvəsini ucalır. O elə özü doğulandan dünyasını dəyişənə qədər onun həyatı bizim xatirələrimizdir. Biz onlarla yaşayacağıq. Biz ancaq məhərrəmli günlərlə yaşayacağıq. Və heç birimiz hiss eləmirik ki, bir il keçib. Biz hiss eləmirik. Belə deyim də, torpağını, bayrağını sevən bir qardaş idi. Həmişə də danışıq belə olanda deyirdi ki, vətəni, bayrağı sevmək lazımdır. İşini həmişə sevdi, qəhrəmancasına sevdi və qəhrəmancasına da hələk oldu. Zaman keçir, təqvimin rəqəmləri bir-birinə əvəzləyir. Hər şey dəyişir, inkişaf edir. Canlarından keçdikləri torpaqda yenidən cücərir, başqalarına həyat olur. Amma şəhidlərimiz unudulmur. Axı, əbədiyyətə qovuşmaq əslində qəlbimizdə yaşamaq, qəlbimizdə yaşatmaqdır. Bizə doğma, əziz həmkarlarımız, ruhunuz şad olsun. Aysiman Aslanova, Orxan Ağazadə, Tele Səhər.